Hello everyone, salam herkese. Bugünkü dersimiz 3. sınıf dersliğindendir. Unit 2, Lesson 1, Commands. Bölme 2, Ders 1, Emirler. Exercise 1, çalışma 1. Listen then echo, dinle ve tekrar et. 12. dinlemeni dinleyek, daha sonra birlikte tekrar edek. Track 12. İndi gəlin birlikdə təkrar edib öyrənək. Stand up, qalx. Stand up. Sit down, əyləş. Sit down. Listen, dinlə. Listen. Look, bax. Look. Say, de. Say. Read, oxu. Read. Write, yaz. Write. Count, say. Saymaq, yəni uşaqla 1, 2, 3 formasında saymaq. Count. Please, zəhmət olmasa. Please. Və digər səhifədə sizin əlavə sözləriniz də olduğuna görə burada qeyd etmişəm. Everyone, hər kəs. Everyone. Sing song, mahnı oxu. Sing song. Look at me, mənə bax. Look at me. Listen to me, məni dinlə. Listen to me. Adətən sinifdə ingilis dili müəllimləriniz sizi onu dinləməyiniz gərəkdiyində listen to me kimi səslənir. Listen to me. Məni dinlə. Və uşaqlar başladıq ikinci tapşırığa nəzər yetirməyə. Listen and point. Dinlə və göstər. Burada biz oxuyub daha sonra göstərəcəyik. Let's have fun. Gəlin əylənək. Və buna uyğun olaraq dinləməmiz var. 13-cü dinləməni dinləyib, daha sonra tərcümə edəcəyik. Track 13. Belə, indi gəlin tərcümə edək. Let's have fun. Gəlin əylənək.
Everyone. Herkes. Sing this song. Bu mahnını okusun. Listen to the actions and let's have fun. Bu hareketleri dinleyip gelin eğlenek. Stand up please. Zähmet olmasa kalkın. Ve ikinci burada qeyd olunub. Write them please. Zähmet olmasa onları yazın. Read a book please. Zähmet olmasa kitab oxuyun. Sit down please. Zähmet olmasa eyləşin. Yəni bu formada uşaqlar təkrar edəcəksiniz. Mən sağ tərəfdə tam olaraq sözləri sizin üçün qeyd etmişəm. Və gəldik 4-cü tapşırığımıza. Grammar check complete. Tamamlamaq lazımdır. Bizə verilən sözlər var. Onları bu formada tamamlayacağıq. Birinci ulduzun yerinə up qoyulacaq. Stand up please. Zəhmət olmasa qalxın. İkincisi de write them please. Zəhmət olmasa yazın. Üçüncü ulduzun yerinə read qoyacaq. Read a book please. Zəhmət olmasa kitab oxuyun. Dördüncü boşluğun yerinə sit qoyacaq. Sit down please. Zəhmət olmasa əyləşin. Yəni uşaqlar boşluqları bizə verilən 1, 2, 3, 4-dəki cümlələrlə tamamlayırıq. Çalışma 5. Point and say. Then do. Göstərin və deyin, daha sonra edin. Say your name, please. Zəhmət olmasa adını dey. My name is Cindy. Mənim adım Cindy'dir. Bu formada uşaqlar yoldaşlarınızla diyalog formada da işləyə bilərsiniz. Exercise 6. Çalışma 6. Page 12 Sutton Skills Book. İş dəftərindən səhifə 12-13-ü işləməyiniz istənilir. Belə uşaqlar, dərsimiz bu qədər. İnşallah ki, izahım aydın olar. Hər hansı bir çətinliyiniz, sualınız olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.